Lənkəran Konqres Mərkəzi kompleksi iki hissədən ibarətdir. Birinci korpus iri həcimli ölkə və beynəlxalq əhəmiyyətli tədbirlərin keçirilməsinə imkan verir və 600 yerdən ibarətdir. Kompleksin ikinci korpusu çox funksiyalı tədbir zalından ibarətdir və həcimcə nisbətən kiçik olan müxtəlif tədbirlərin keçirilməsi üçün əlverişlidir. Zəngilan Konqres Mərkəzi kompleksi yerli və xarici mütəxəssislərin cəlb olunması ilə 6 ay ərzində inşa olunub. Kompleksin qısa zamanda təhvil verilməsi üçün burada işlər 3 növbəli iş qrafiki əsasında aparılıb. Kompleksin enerji təchizatında bərpa olunan enerji potensialının istifadə olması məqsədilə mərkəzin dam hissəsində günəş panelləri yerləşdirilib.